Prezident İlham Əliyevin əmisi Cəlal Əliyevin vəkili Sümbülə Əliyeva barəsində həbs qət imkan tədbiri seçilib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Mahmud Ağalarovun sədrliyi ilə keçirilən prosesdə vəkil Sümbülə Əliyeva iştirak etməyib. Məhkəmənin çağırışlarına gəlməyən Əliyeva haqda qəbi həbs qərarı çıxarılıb və vəkil barəsində axtarış elan edilib. Əliyeva rəhbərlik etdiyi bir sayılı hüquq məsləhətxanasında vəkillərin gəlirlərindən sosial sığortaları və pensiya fonduna ödəməli olan məbləği dövlət büdcəsinə köçürməyib və mənimsəyib. Cinayət işində toplam 200 min manat civarında ziyandan bəhs edilir. Sümbülə Əliyeva Cinayət Məcəlləsinin 179.3.2 külli miqdarda mənimsəmə və 213-cü vergiləri məcburi dövlət sosial sığorta haqlarını ödəməkdən yayma maddələri ilə ittiham edilir. Qeyd edək ki, o son bir ilə yaxın müddətdə təyin olunmuş 20-yə yaxın məhkəmə iclasına gəlməyib. Bir neçə ay öncə məhkəmə onun haqda məcburi gətirilmə qərarı çıxarsa da nəticəsi olmayıb. Əliyevaya ittiham verilən maddələrdə 10 ilədək həbs cəzası nəzərdə tutulub. Qeyd edək ki, Sümbülə Əliyeva Cəlal Əliyevin jurnalistlərə qarşı çoxsaylı məhkəmə çəkişmələrində ona vəkillik edib.